Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi və Birləşmiş Krallıqda fəaliyyət göstərən Nataban qrupunun təşkilatçılığı ilə London şəhərində 28 may Respublika gününün 103-cü il dönümünə həsr olunmuş məlumatlandırıcı aksiya keçirilib. Aksiya zamanı LED ekranda 28 may Azərbaycanın Respublika günü və Şərqdə ilk demokratik Respublika sözlərinin yazıldığı yük maşınının hərəkəti təmin edilib. Səhər saat 10:00-dan axşam saat 20:00-a kimi maşın şəhərin Trafalgar meydanı, Piccadilly sirki, Parlament meydanı, Cənub Bank marşrutu üzrə hərəkət edib. Bu zaman ekranda Bakının, Azərbaycanın işğaldan azad olunmuş Şuşa, Zəngilan, Cəbrayıl, Ağdam, Qubadlı şəhərlərindəki tarixi memarlıq və dini abidələrinin hər güşəsində üç rəngli bayrağımızın dalğalandığı məmləkətimizin gözəl təbiətinin təsviri nümayiş etdirilib. Aksiya ölkəmizin tarixinə və ərazi bütövlüyünün bərpa olunmasına diqqəti cəlb etmək məqsədi ilə gerçəkləşdirilib.